Hani bəs sizin yardımınız? Ağzı dolu danışdınız. 80 milyon ayırdığınız pulu. Hara xərcləyə edəcəksən? Xərcdə görək. Oğurla bu milləti. Səndən öncəkilər doğruladı. Səndən öncəki sosial müdafiə nazirləri doğruladı. İndi də sən oğurla. Kanalımıza müraciət edən Talih Bəşirov bildirir ki, bir otaqlı mənzildə ailəsi ilə birlikdə yaşayır. İnşaat işində günamuz çalışdığından 20 gün koronavirusla bağlı elan olunmuş karantinlə əlaqədar işə getməyib evdə qalsa, övladlarını dolandıra bilməyəcək. Vətəndaş bildirir ki, 190 manat müavinət almaq üçün bəzi qanunlar qoyulub. Belə ki, ailədə təqaüd alan və ya çalışanlar varsa, onlara müavinət verilmir. Video müraciətində ünvanını bildirməli istədiyim dövlət məmuru Ayn Hörmətsiz Sahil Babayev Sosial Müdafiə Naziri çox gözəl açıqlama etdiniz ki yardımın kimlərə şamil olmağına barədə bilirsiniz ki evdə bir nəfər işləyirsə o yardımdan yararlana bilməyəcək. Kim pensiya alırsa o yardımdan yararlana bilməyəcək. Mən ikinci qrup əlilər. Bax, yoxdur. Görürsən, bu vəziyyətdə ikincidə çalışıram. Allah sənin balanına da qismət eləsin bununla. İnşallah balan bax belə çalışsın. Məni kimi. Hələ məndən də betər. Məndən də qismət. Allah sizin balalarınıza baxdığı qismət eləsin bundan. Görürsən, bax, vətəndaş olaraq üç cür çalışıram. İkinci qrup əlilə, bir qolla, ikincidə əziyyət çəkə-çəkə, dəmir daşa-daşa, qarnımı cıra-cıra, nədir-nədir ki, ailəmə bir parça çörə yaparım. Siz hansı inkişafdan danışırsınız? Hansı irəlləmədən danışırsınız? Siz ölkəni arxaya sürdürürsünüz. Siz xalqa, millətə gözünün içinə baxa-baxa yalan danışırsınız. Yalan danışırsınız. 5 ildir, 5 ildir. Bir otaqlı evdə qalın. Bir otaqda. Ancaq siz villalarda yaşayırsınız. Mən özüm tikintidə işləyirəm. Çox məmurların da villalarında çalışmışam. Haradan alırsınız? Xalqdan mənimsəmişsiniz. Xalqdan uğurlamışsınız. Xalqın cibinə girmişsiniz. Mənim kimi, baba, mənim kimi. İkinci qrup əlil, yetimlərin balasını söyləyirəm, bilmişsiniz, uğurluq etmişsiniz siz. Siz bu cür qazanmışsınız. Allah sizin balalarınızı, baxmayın, görməsiniz, bu cür qazansınlar. Nəfər olur ki, mən ikinci qrup əlil olaraq 230 manat, 230 manat siz mənə pensiya verirsiniz. Məndən başqa da evdə heç kim işləmir, heç kim. Üzür istirəm xalqından 3 dənə evladım var, 5 nəfərik, 5 nəfərdən ibarətik. Nə təri? Sən deyirsən ki, 20 gün evdə qal. Qaldıq. Aha, hanı bəs sizin yardımınız? Ağzı dolu danışdınız. 80 milyon ayırdığınız pulu. Hara xərcləyə edəcəksən? Xərcdə görək. Oğurla bu milləti. Səndən öncəkilər doğruladı. Səndən öncəki sosial müdafiə nazirləri doğruladı. O, Fazil nə idi, bilmirəm. O, uğurradı. Ondan sonra Səlim Müslümov uğurradı. Ziya Məmmədov uğurradı. Bu, millətin xalqın pulunu. İndi də sən uğurla. Sən özünüzə villa tikin. Nə bilim, gəmi alın. Özünüzə səhimlər yatızdırın. Yetimin balaları da dolanacaq, gələcəkdir, sürünə sürünə. Ar olsun sizə, ar.